Dostlar, qonağı olacağım növbəti gənc Əhməddir. Deyirlər ki, çox maraqlı insandır. Nə deyirəm ki, gedək və tanış olaq. Siz isə bu arada Maks Səbinə ilə dünyanı tanıyın. Maqlar, siz dünya haqqında bilmədiklərinizi öyrənərkən biz də gəldik çıxdıq Əhmədin evinə. Mən söz vermişdim ki, sizə Əhmədi sizlə yaxından tanış edəcəm. Elə isə onunla salamlaşaq. Necəsən Əhməd? Xoş gördük səni. Salam əleyküm. Yaxşıyam, çox sağ ol. Əhməd, bəlkə özün haqqında biraz məlumat verərsən bizə. Ümumiyyətlə məşğuliyyətin, özün, yaradıcılığın və s. 25 yaşım var. Adi bir insan. Yəni həyatı sevən, gülər üz. Nə işlə məşğul olursan? Bəlkə bundan başlayaq. Nə işlə məşğul? Deməli, mən Azərbaycan Xalça Muzeyində işləyirəm və informasiya portalı var, onda işləyirəm. İnformasiya portalında content menedjeram, Xalça Muzeyində proqramist kimi gedirəm. Yəni, xəbərləri verirlər mənə, mən sayta yerləşdirirəm, Azərbaycan Xalça Muzeyinin saytına yerləşdirirəm, Facebookuna yerləşdirirəm, bu cür işləyirəm. Çox gözəl, yəni sən yerində durmamışsan, hər zaman irəli getmək üçün çalışırsan, öz üzərində inkişaf elətdirsən özü və bu cür məşğuliyyətlərin var. Əhməd, bilirik ki, yəni sən illər öncə başının üzərindən xoşa gəlməz bir hadisə keçib və müəyyən məhdudiyyətlərin yaranıb, amma buna baxmayaraq sən həyatı küsmürsən, daha böyük həvəslə, daha böyük ümidlə yaşamağa davam edirsən. Mən istəyərdim ki, sən ümumiyyətlə bu yenidən həyata dönüşün haqqında danışaq ki, nə zaman başladın, qərar verdin ki, yox, yerində durmaq olmaz və həyata davam etmək lazımdır? Yəni, mən həmişə istəmişəm ki, öz qazandığım bir pulu xərcləyim də. Ona görə də mən artıq əllərim biraz yaxşı işləyəndən sonra əllərim də işləmirdi. Artıq əllərim də işləyəndən sonra, artıq kompüterimdə olandan sonra, internetdə olandan sonra qərara gəldim ki, Facebookda elan verim işə görə ki, bəlkə kiməsə iş lazım oldu, content manager kimi, yəni necə, məni işə götürsünlər. Həmin elə deyək ayda iş tapdım. Və hazırda hər iki yəni saytda idarəçi kimi işləyirsən, çox gözəl. Yəni ki, bəs gününün nə qədər zamanını bu işə sərf edirsən? Yəni, saat 6-ya qədər də iş, ancaq saat səhərdən 6-ya qədər işləmirəm. Yəni ki, bir saatdan bir, yəni dincələ-dincələ işləyirəm, müdürlərim də çox sağ olsunlar, mənə icazə verirlər. Onlayn olaraq bu işləri görürsən, bəs işin nədən ibarətdir, yəni orada nələr görürsən? İşin ondan ibarətdir ki, misal üçün, Xalça Muzeyində mənə xəbərlər göndərirlər, şəkillər, videolar göndərirlər, mən də sayta yerləşdirirəm. Və ya Facebooka yerləşdirirəm, muzeyimizin Facebook səhvəsinə. Digər informasiya portalında da afişanı eləyirəm, yəni kinoteatrlar eləyirəm. Aha, yəni, müxtəlif növ məlumatları hazırlayıb, onları saytlara yerləşdirirsən. Bəli. Çox gözəl. Əhməd, yəni ki, bu işdən qalan müddət ərzində də müxtəlif məşğuliyyətlər var, onlarla məşğul olursan. Çünki mən sən otağını gəzdiyim zaman gördüm ki, orada trenajorlar var, trenajor Bəli. Aletləri. İstərdim ki, bu haqda danışaq. İdmanla nə vaxtda məşğul olursan? İdmanla, mən uşaqlıqda da idmanla məşğul olmuşam, yəni gəzəndə də idmanla məşğul olmuşam. Cüdoya getmişəm. Neçə il? Neçə il yox, neçə ay. Sonra anam icazə vermədi getməyə axıra qədər. Çünki təhriyirdim, xəstələnirdim. İcazə vermədi, çıxardım. Hər bir anaların kövrək gəlbi kimi sən ananda imkan vermədi. Ancaq sonradan artıq 14 yaşımda trenajora getməyə başladım. Sonra uşaqlarla yığışıb, yayda, parkda qaçışırdıq. Yəni, idmana çox böyük həvəsim var. Həvəsim çoxdur. Və hələ də davam edirsən bunu. İndi belə olandan, gəzməyəndən sonra da yəni, dayanmadım. İdmanlar elədim, əllərimi açdım, boynum tuta bildim, otura bildim. Yəni, hamısı idmanın hesabına.
Çox gözəl. Mən doğrudan da sənin, yəni həsəd aparıram sənin bu ümidinə, bu cəsarətinə, cürətinə ki, yəni heç zaman sınmırsan, həyatdan bərk yapışmışsan və öz məqsədlərin üçün çalışırsan hər zaman və inanıram ki, gələcəkdə yəni istəklərinə nail olacaqsan. Yəni həqiqətən də bu işığı sənin gözlərində görürəm. Bəs maraqlıdır, Əhmədin gələcəklə bağlı hansı planları var, hansı arzuları var? Arzu məndə arzu olmayıb, məndə məqsəd olub da, həmişə çatmaq məqsədi, hansı məqsədə. O da ondan ibarətdir ki, birinci ilk növbədə ayağa durmaq, gəzmək. Ondan sonra da yaxşı bir xeyir, bir verən insan kimi bir adam olmaq da, belə deyək. Əhməd, yəqin ki, sən yəni müalicələri davam etdirirsən, çünki görürəm ki, məqsədlərin böyükdür və yəni istəyirsən ki, ayağa qalxasan və həqiqətən də biz çox könüldən istəyirik ki, sən buna nail olasan. Necə gedir vəziyyət? Yəni müalicələr davam edir, yəni, inkişaf varmı? Dövlətin pulsuz olan mərkəzlərinə getmişəm, müalicə almışam, sonra özəllərdə də almışam müalicə. Sadəcə mənim tam ayağa qalxıb gəzməm üçün xaricdə müalicə lazımdır. Misal üçün Almaniyada və İspaniyada var. Həm də həkimlərlə də danışmışam, oranın həkimlərlə də. Deyiblər ki, şansın var, 100%-lıq var. O şans varkən, yəni onu əldən də vermək məncə düzgündür. Çünki cavanam, ayağa durmaq, gəzmək. Təbii ki, əldən verməməlisən. Gəzmək hər bir adamın insanıdır. Sadəcə orada bahadır deyə, yəni ucuz deyil, ona görə də mənim imkanım ona çatmır. Nə ailəmin, nə özümün, nə dostlarımın. İnşallah yəni o imkan sənin əlinə düşəcək və sən gedib orada o müalicəni alaraq həqiqətən də öz ayaqlarını qovuşacaqsan və orada ondan sonra da bütün məqsədlərinə doğru daha böyük addımlarla irəli atılacaqsan. Əhməd, biz artıq söhbətimizi yekunlaşdırmalıyıq. Mən istəyərdim ki, sən son olaraq da bizim gənclərimizə öz fikirlərini bildirəsən, onları bir çağırış edəsən, onları bir ayıldasan ki, yəni həyatı yaşamaq lazımdır. Gənci bir dəfə olur. Həyata insan bir dəfə gəlir. Ən birinci istəyərəm ki, gənclər idmanla məşğul olsunlar təbii ki, sağlam həyat sürsünlər. Həm də ki, ruhdan düşməsinlər, hər bir şeyə görə alınmadı, nə bilim, hər şey alınan şeydir. Sadəcə biraz səbr eləmək və çalışmaq lazımdır ki, alındırmaq o işi. Çox sağ ol, Əhməd. Həqiqətən də mənə çox xoş oldu bugünkü bu görüş. Çox məmnun oldum səni tanıdığıma və inanıram ki, bütün hədəflərinə, istəklərinə nail olacaqsan. Sənə bol şans arzu edirəm həyatında. Təşəkkür edirəm. Mən də çox təşəkkür edirəm sizə gəldiniz. Xoş oldu mənə də. Çox sağ olun. Bugün də sizə bir neçə maraqlı gənci tanıtdıq, həmçinin maraqlı məlumatlar verməyə çalışdıq. Düşünürəm ki, MAQ öz missiyasının öhdəsindən layiqincə gəldi dostlar. Gəncimizdən və gənclərimizdən xəbər tutmaq istəyirsinizsə, hər gün 19:20-də bizi izləməyi unutmayın. Bugünlük isə bu qədər. Hələlik!